Namazdan çıxıb söyüş söyür. Utanmırsan? Sən indi deyirdin Allah, bu ağzından Allah sözü çıxırdı. İndi çıxmırsan bayırda söyüş söyürsən. Deyirdin Peyğəmbər, Həzrət Əli, İmam Hüseyn, necə Hüseyn çıxan ağızdan söyüş çıxır? İmam Baqir ağa buyurur, şiə odur ki, Allahı zikr eləsin, nalayiq söz ağzından çıxartmasın. Peyğəmbər buyurur, Allah bir neçə şeyə nifrət eləyir. Belə bizim dildə deyərik, zəhləsi gedir. Biri də söyüş çıxan ağızdır. Allah söyüş çıxan ağıza nifrət eləyir. Və eyni zamanda Peyğəmbər buyurur, o ağızdan ki söyüş çıxır, Allah o ağızın duasını qəbul eləmir. Sonra deyir ki, nə oldu? Mən elə istəyirəm, Allah vermir. Sən ağzıva yiyəli gələ, sonra istədə heç olmasa Allahdan. Valideynin yanında heç kim nalayiq söz danışmır. Hətta böyük qardaşın yanında, hətta məsələn digər valideynlərin yanında, əminin, dayının yanında. 5 bayram bizdən böyük olanın yanında nalayiq söz danışmırıq. Nətər Allahın huzurunda danışırıq, heç narahat da olmuruq. İmam Baqir ağa buyurur ki, bizim şiəmiz o deyil ki, elə ağzına gələni danışsın, sonra da yekə-yekə danışsın ki, ha, yox, məndən yox deyə elə imamdan qabaq bütün dünyanı mən hazırlayacağam, sonra imam gələcək. Ay, get sən ağzını düzəlt, sonra imamın gəlişi üçün çalışarsan.